Salam uşaqlar. Bu dərsimizdə sizinlə bugün 1 fevral tarixində keçirilən güvən sınağının 11-ci siniflər üçün riyaziyyat suallarının izahına baxacağıq. Deməli, 61-ci sual gəlir ilk öncə. 61-ci sualda deyir ki, ədədi silsiləsində A19 çıx A7 96 olarsa silsilə fərqini tapın. Bilir ki, A19-dan A7 çıxanda 12D qalır. 12D bərabərdir 96, D bərabər alırıq 8. Cavab D variantı. Keçirik növbəti suala. Növbəti sualda 62-ci sualdır. Deyir ki, funksiyasının ən kiçik müsbət dövrünü tapın. Sinüs funksiyasının normalda dövrü, sinüs x funksiyasının dövrü 2pi idi. İndi burada 5x olduğuna görə cavab olacaq 2pi bölək 5. Keçdallıq növbəti suala. 63-cü sualda deyir ki, kök 2-ni x verib, kök 5'i y verib, kök 7 z olarsa, kök altı alt tamamında ölçü bunlarla ifadə edin. Deməli, biz kök alt tamamında ölçün əvəzinə 10-63 yaza bilərik. 10-63'ü də belə yaza bilərik. Kök 63 böl kök 10. Kök 63 də 9 vur 7 olduğuna görə 3 kök 7 böl. Bunu da yazarıq kök 2 böl kök 5 kimi bərabərdir. Kök 7'ni bizə vermişdi z. Olur 3z. Məxrəcdə də kök 2 x idi. Kök 5 də y idi. Cavab olur bu. Y variantı. Keçid alırıq növbəti sual 64-cü suala. 64-cü sualda şəkildəki rombun tərəfini 5 və 8 hissələrə olan 2 hissəyə ayıran hündürlüyün uzunluğu. Rombdursa bilirik ki, tərəflər nə olmalıdır? Bərabər. Bura 13 eləyir, 5-lə 8. Deməli, burada 13 eləməlidir. Fagor teoremine görə 13'ün kvadratından 5'in kvadratını çıxanda bizə nə verəcək? H kvadratı. O da eləyəcək 144, H eləyir 12. Yəni bizdən bunu istəyirdi. Cavab 12. Keçid alırıq növbəti sualı. 65-ci sualda deyir ki, tənliyinin həqiqi köklərinin hasilini tapın. Modulda mənfi A bölü 3, elə modulda A bölü 3 deməkdir. Bilirik ki, modulda A bölü 3 eləyir. Plus modulda A bölü 2 bərabərdir 6'da 25. Bunu hətta belə yaza bilərik. Modul A bölü 3 üstə gəl modul A bölü 2 bərabər 6'da 25. Hər tərəfə 6'ya vursaq, eləyir 2 modula üstə gəl 3 modula bərabərdir 25. Hər tərəfi 6'ya vurdum. 5 modula 25 eləyir. Modula yadana qalır 5 qalır. Deməli, modulu 5 eləyən ədədlər hansı ədədlərdir? 5 və mənfi 5. Çünki hər ikisindən 5 çıxıb olur. Və bunların bizə hasilini istəyirdi bizdən. Ona görə cavabını eləyir mənfi 25. Keçirik növbəti suala. Növbəti sualda yazıb ki, 2x-1 plus i bərabərdir 3 plus y plus 2 bərabərliyinin x plus y cəmini tapın. 2x minus 1 plus i bərabərdir 3 üstə gəl. Bunu da belə yaza bilərik də y plus 2i şəklində. Bilir ki, kompleks ədədlər bərabərsə, onların həqiqi hissələri bərabər olur, bir də xəyali hissələri bərabər olur. Ona görə həqiqi hissələri götürək bərabər yazaq. Buradan x bərabər alırıq 2. Bir də xəyali hissələr. Burada i-nin əmsalı 1'dir. Deməli, burada 1'dir i-nin əmsalı. Burada da y plus 2'dir. Ona görə 1 bərabərdir y plus 2. Mənfi 1 bərabərdir alırıq y. İndi bizə də bunların cəmin istədiyinə görə cavab 2-nin üstə mənfi 1 gəlində nə eləyir? 1 eləyir. Keçdallıq növbəti suala. Deyir ki, növbəti sualda x bərabər 67-ci sonra x bərabər mənfi 5 düz xəttdə hansı rüblərdən keçir? X bərabər mənfi 5 düz xəttdir uşaqlar. X oxundan keçən, x oxundan mənfi 5'i tapırıq. Oradan keçən düz xəttdir sabit. Y oxuna paralel. Və hansı rüblərdən keçir? 2-ci, 3-cü rüblərdən. Cavab B variantı. Keçdallıq növbəti suala. Növbəti sual 68-ci sual deyir ki, uyğun tərəfləri nisbəti 1'in 3'ə olan iki oxşar üçbucağın perimetrlər nisbətini tap. Aydın məsələ bilirik ki, uyğun tərəflər nisbəti 1'ə 3'dürsə,
Oxşar üçbucaqlarda perimetrlər nisbəti, tərəflər nisbətidir, hündürlüklər, medianlar hamısı nisbəti eyni olur. Bu da 1/3 olacaq. Davam edirik növbəti sual. 69-cu sualda deyir ki, A vektoru -1, 3 veriblər. B vektorunda 2, 4 veriblər. Deyir ki, 2A üstəgəl B vektorunu tapın. Və biz nə edirik? Əvvəlcə A-nı 2-yə vururuq. A-nı 2-yə vuranda nə edir? -2, 6 üstəgəl B-də sabit qalıb 2, 4. Vektorların da cəmi nə edir? -2 üstə 2 edir 0, 6 üstə 4 edir 10. Cavab 0, 10 vektor eləyəcək. A variantı. Keçid alırıq növbəti sual, 70-ci suala. 70-ci sualda deyir ki, kosinus 2x, kosinus x burada çıxaq olmalıdır, səhv eləmirəmsək. Sinus 2x, sinus 3x çıxaq olmalıdır burada. Bərabər 1 olarsa, deyir, tənliyinin 0 pi arasının aralığında neçə kökü var. Bu, bilirik ki, kosinusun toplama düsturudur. Yəni, kosinus 2x plus x eləyir. Bərabər olur 1-ə. Kosinus 3x bərabərdir 1. Və 3x bərabər bilirik ki, 1 kosinus 2 pi k-da alır. K-da bilirsiniz ki, hara daxildir? Tam ədədlər çoxlu. 3x bərabər 2 pi k, x olur 3-2 pi k. Və bizə 0 pi aralığında olan neçə kökü var soruşur. Bilirsiniz ki, uşaqlar, deməli, k tam ədəddir. Biz k-ya tam ədədlər verməklə görək alınan ədədlərdən neçəsi 0 pi aralığına düşür. K-ya məsələn 1 versəm, cavab nə edir? 3-2 pi eləyir. 3-2 pi düşür o araya, 0 pi arasına düşür, ödəyir. K-ya 0 versəm, eləyir 0, 0 da düşür bu araya, ödəyir. K-ya -1 versəm, -3-2 pi eləyir. Bu düşmür bura, 0 pi arasında düşmür. Ona görə mənfilərə baxmırıq. K-ya 2 versəm 3-4 pi eləyəcək. 2 versəm 2 vur 2, 3-4 pi 0 pi arasında düşmür. Ona görə bunu ödəyən yalnız hansı ədədlərdir? Deməli, K-nın 1 və 0 qiymətlərində ödəyir ki, cavab 3-2 pi ilə 0-dır. Cavab olur B variantı. Növbət sualı deyir, 71-ci sualda. Loqaritm 10^2a-dırsa, loqaritm 10^50-ni tapın. Deməli, biz nə edirik? Loqaritm 10^50-ni, yəni LQ50 bərabərdir. Bunu LQ100 çıx LQ2 kimi yaza bilərik, düzdürmü? Daha doğrusu LQ100 çıxaq LQ2 kimi. LQ100 neçə eləyir? 10^2 100 eləyir, 2 eləyir. LQ2-ndə nə veriblər bizə? A veriblər. Cavab nə olur? 2 minus A. Niyə variantı? Keçid alırıq 72-ci suala. 72-ci sualda deyir ki, düzbucaqlı koordinat sistemində ikinci rövdə yerləşən çevrə x oxuna -0 nöqtəsində toxunur. Bu çevrənin y oxuna qədər ən yaxın məsafəsi 1 vahiddir. Çevrənin tənliyini soruşur. Yaxşı, deməli, belə eləyək. Y oxu, bu da olsun x oxu. Burada -3 0 nöqtəsində toxunursa, çevrəm də y oxuna da sxematik bir çevrə çəkək burada. Y oxuna da məsafəsi, ən yaxın məsafəsi 1, yəni bura 1 vahiddir. Buradan bura necə vahiddir? Fikir versə, -3 0-da toxunurdu deyə, burada 3 vahiddir. Onda belə çıxır ki, buranı işarələsək, buradan bura 3 vahiddir deyə, buradan bura 1 vahiddir və bura nə qalır? 2 qalır. Belə çıxır ki, çevrənin radiusu 2-yə bərabərdir. Həm də burada 2 olur. Çevrəni təyin edə bilirik ki, necədir? X minus A-nın kvadratı plus Y minus B-nin kvadratı bərabərdir R kvadratı. Mərkəzin koordinatları tapıldı. Çünki mərkəz deməli buradan x oxu boyunca -3 alır, y oxu boyunca da 2-ni alır. Mərkəz məlumdur deyə gəlib A-nın B-nin yerinə -2-ni yazacaq. Olacaq x A -3 deyə plus olur. Plus 3-ün kvadratı üstə gəl y minus 2-nin kvadratı, mərkəzi y2-dir.
Bərabərdir R-də radiusu 2 olduğu üçün 2 kvadratı 4. Cavab bu variantda. Görək hansı variantda o variant? C variantı. Keçsək növbəti suala. 73-cü sualda deyir ki, ifadəsinin qiymətini hesablayın. Bu tam görünmür. Təxmini sual belə olmalı idi. I plus I kvadrat, I kub və s. I üssü 13. İndi burada əsas məsələ odur ki, biz sualın həll eləməyin yolunu öyrənək. Yəni burada konkret ədəd biraz ola bilər, səhv geçsin, amma bizə yol lazımdır. Deməli, burada bərabərlik fikir versə, bu hər dəfə i-yə vura-vura gedir də bu həndəs silsilədir. Silsilə vuruğu Q bərabərdir i olan həndəs silsilədir. N-də neçədir? 13-dür, sayı 13-dür. Həndəs silsilənin S cəmi nədir? İlk ənədin cəmi düsturu B1, Q üstü M-1 böl Q minus 1-dir. B1 bizdə i-dir. I vura. Q də i-dir. I üstü N. N 13-dür. Çıxaq 1 böl Q çıx 1, yəni i çıx 1. Bilirsiniz ki, uşaqlar, Q üstü 4 1-dir. Q üstü 4 1 olduğu üçün burada i üstü 13-də, bu da i üstü 12 vur i kimi yaza bilərəm. Yəni i üstü 12 də 1-dir. Önce bunu atırıq. I üstü 13 elə i-yə bərabərdir. Yəni i üstü 13-ün əvəzində buraya yerinə i yazacağım. Böyle i çıx 1. I çıx 1 ixtisar gedir, cavab nə qalır? I qalır. Şimdi burada ya A variantı, yəqin ki A variantı olar. Bu ya mənfi i ya da bir i-din. Axırı cavab i-dir də, yəni ya A-dır ya D-dir. Yaxşı düşünür. Keçirik növbəti 74-cü suala. 74-cü sualda deyir ki, x plus 2 bölünsün x minus 3 kiçik bərabər 0 bərabərsinin tam əllərinin sayını tapın. Bilirsiniz ki, bunları həll etmək üçün ədəd oxuyacaq ki, sürətin və məxrəcin köklərini qeyd edirik. Sürətin kökü mənfi 2-dir, 0-a bərabərləyəndə. Məxrəcin kökü 3-dür. Amma məxrəci biz boş qeyd etməliyik, çünki məxrəc 0 ola bilməz. 3-dən sağ ədəd deyəndə, məsələn, 3-dən sağdakı intervalda 100 desəm, bura müsbət edir, bura mənfi, bura mənfi 2 ilə 3-ün arasından bura ədəd seçib qoysa, yəni mənfi eləyəcək. İndi baxaq görək, bizə kiçik 0 lazımdır, kiçik bərabər 0. O da bu hissədir, fikir versinizsə, bu hissə. Cavab mənfi 2, 3 arası belə eləyir, bunun həlli normaldır. Amma bizə tam əllərin sayını istəyir. Mənfi 2-dən 3-ə kimi neçə ədəd var? 3-dən mənfi 2-ni çıxırıq. Cavab eləyir 5 dənə. Davam edirik. 75-ci sual. Radiuslarının nisbəti 1-lə 3 olan, deməli, R1 x olsun, R2 olacaq 3x. İki dairənin sahələri cəmi 160 pi-dir. İki dairənin sahələri. Dairənin sahəsini hesablar pi r kvadrat. Deməli, gəlib x yeni yazsaq, olacaq pi x kvadrat. Üstə gəl, pi vur 3x-in kvadrat. Yəni nə? 9x kvadrat. Bərabərdir 160 pi. Pi'lər hər tərəfdən gedir. X kvadratın sonra 9x kvadrat edir 10x kvadrat 160. X kvadrat 16. X bərabər alırıq 4. Bizə böyük dairənin radiusunu soruşduğuna görə gətirib yerinə yazacaq. 3 vur 4 neçə edir? Cavab 12. Keçsallıq 76-cı suala. 76-cı sualda deyil, ifadənin qiymətini hesablayın. Loqaritm kökü əsasən 4 verir. Uşaqlar, kökü bilirsiniz ki, 2 üstü 2-də 1-dir. 4 də 2-nin kvadratıdır. Üstə gəl. Burada yazıb 0,1 əsasən kök 10. Loqaritm 0,1 əsasən 0,1 10 üstü mənfi 1-dir. Kök 10 da 10 üstü 2-də 1-dir. Bərabərdir. Buradakının bir də ki, tərsi çıxır. 2-də 1-in tərsi 2 kimi keçir qarşıya. Buradakı 2-də olduğu kimi keçir qarşıya. Qalır 2 əsasən 2. Üstə gəl. Üstə gəl yazmamışdan qabaq. Yaxşı olsun üstə gəl. Buradan bilirsiniz ki, mənfi 1-in tərsi ilə mənfi 1 özü çıxır. Vuraq. 2-də 1-dən üstədə ilə 2-də 1 olduğu kimi çıxacaq burada. Yerdə qalır nə? LQ 10. Loqaritm 10 əsasən 10 LQ 10 yəni. Bu 1 eləyir. 2 dəfə 2 4.
Bu da 1 eləyir. Ona görə -1-də 2-də 1 oranı -2-də 1 eləyir. 4-dən də 2-də 1 çıxanda nə qalır? 3/5. Növbəti suala keçirik. Bu üçbucağı görürsünüz və burada demək 43, 21-i veriblər. AB bərabər AC. AB AC-yə bərabər. Üçbucağın xarici bucağı deməli 43, bu 21 ilə bu bucağın cəminə bərabər olduğu üçün 43-dən 21 çıxıram, bura qalır 22 dərəcə. Və ABC bərabər yanlı üçbucaq olduğuna görə oturacağa bitişən bucaqlar bərabər olur. Yəni bura alfa desəm, bura ümumi nə olur? Alfa olur. Yəni 2 alfa üstə gəlir 22 bərabər 180. Hər tərəfi 2-yə bölək. Alfa plus 11 bərabərdir 90. Alfa bərabərdir 90-dan 11-i çıxanda neçə qalır? 79 dərəcə. Bizə də deyir ki, ABC bucağını tapın. ABC yəni alfanı. Keçid alırıq növbəti suala. 78-ci sualda deyir ki, Elçin, Samir və Vahidin yaşları nisbəti uyğun olaraq buraya yazaq Elçin, Samir və Vahid. Uyğun olaraq 3-5-6 nisbətindədir. Bura 3x, 5x, burada yazarıq 6x. Samir Elçindən 8 yaş böyüdür. Samir Elçindən. Yəni 5x-dən 3x-i çıxanda nə qalmalıdır? 8. 2x bərabər 8, x-i alırıq nə? 4. Vahidin yaşını soruşur. Vahidin yaşı x-i gətirib yerinə yazsaq 6-ya 4 neçə eləyir? 24. Cavab 24. Keçirik növbəti suala. Deyir ki, A-yə ədədi silsiləsində A1, A5, A7, A13 cəməlidir olsa, bu silsilənin ilk 12 həddinin cəmini tapın. Əvvəlcə ilk 12 həddinin cəmini yazaq. Nə ilə ilk 12 həddinin cəmini? 2A1 plus M-1-dir, yəni 11-dir. Bölü 2 vur 12. Yəni bizə lazım olan budur. İndi gələk bu verilmiş ifadənin bir açılışını yazaq. A1 üstə gəl. A5-in əvəzinə yazaram A1 plus 4D. A7-in əvəzinə yazaram A1 plus 6D. A13-in əvəzinə yazaram A1 plus 12D. Bərabərdir 54. İndi deməli burada 4 dənə A1 yarandı. 4A1 üstə gəl. 4D, bu da 6D, 10D, bu da 12D, 22D. Bərabərdir 54. Hər tərəfi 2-yə bölək. A1 plus 11D bərabər alırıq 27. Deməli, gedirik misala, bu soruşulana. Sürətə fikir verirsinizsə, 2A1 plus 11D deyilə, o 27-dir yəni. Və çıxır ki, cavab olacaq 27 böl 2 vur 12. Bu da 27 vur 6. 120 o da 42 neçə eləyir? 162. Cavab 162. Keçid alırıq növbəti suala. 80-ci sualda deyir ki, bu ifadənin qiymətini tapın. Əvvəlcə baxırsınızsa, burada kök 14 plus kök 10 yazıblar. Kök 14 plus kök 10-dan kök 2-ni qarşıya vermək olar. Buradan kök 2-ni çıxarsaq nə qalacaq? Kök 7 üstə gəl, kök 5. Düzdürmü? Bu kök 2-ni də bu mötərizəyə vura bilərik. Yəni belə deyim, kök 3/5 çıx kök 2/5 vur kök 2 vur kök 7 plus kök 5 bərabərdir. Bu kök 2-ni vuraq bu mötərizəyə, vurub açanda nə olacaq? Olacaq kök 7, kök 2-ni vuranda kök 7 eləyir. Kök 2-ni kök 2/5-ə vuranda kök 5 eləyir. Və bu vurduq, bunu aldıq. Sağda da bu ifadə var. Bunlar da bir-birinə vurub açanda yaranır. A var, spek var, düstununa görə 7 minus 5, yəni nə eləyir? 2. Bu ifadə özü də kök altındaydı deyə. Bu sözdə fikir versə bir böyük kök də var idi. Ona görə yəni biz bunu da kökdə yazmalıydık. Yəni belə. Qısa konkret birinci kökün, böyük kökün cavabı kök 2 elədi. Gəlib kök 2-ni də bu kökə vurmalıyıq. Vuraq yazaq. Kök 2-ni bu kökə də vuranda nə eləyir? 2-ni 5/5-ə vuranda eləyir 11.
2'ni kök 28'e vuranda edir 2 kök 28. Yəni birbaşa vurdum yazdım. Bir kökdə yaza bilərik. Bilirsiniz ki, köklər dərəcələr inanında vurub yazmaq olur. 11 üstə gəl. Kök 28 də 4 vur 7 deməkdir. Oradan 2 çıxır olur. Qabaqda da bir 2 var. 4 kök 7. Bu nə deməkdir bu ifadə? Kök 7 plus 2'nin çöldən kvadratı. Bu ifadə kök 7 plus 2'nin. Həqiqətən də birincinin kvadratı 7 edir. İkinci kvadrat 4 edir. Cəmi 11. Hasının kimisi 4 kök. Buradan da çöləyin nə çıxacaq? Kök 7 plus 2 özü çıxır. Cavab yəni bu. Keçsallıq növbət suala. X-in müsbət qiymətinə uyğun bu vahid vektoru ilə bu vektor arasında bucaq neçə dərəcədir? Vahid vektorunu bilirik ki, uzunluğu uşaqlar neçə eləyir? Uzunluğu 1 eləyir. Ona görə də bunun uzunluğunu tapaq. Bu A-nın uzunluğu kökətdə, birisi vektorun uzunluğu kökətdə komponentlərin kvadratları cəmidir. X bölgünün kvadratı eləyir x kvadrat böl 4. Üstəlik, kök bölgünün də kvadratı eləyir 4-də 3. Bərabərlik 1. Buradan x kvadrat böl x kvadrat plus 3 böl 4 bərabərlik 1. X kvadratı bərabərdir 1 alınır. X bərabər 1. Çünki bizə müsbət qiymət deyil. Ona görə müsbət 1'i seçirəm. X-i 1 alandan sonra deməli A vektorunun komponentləri olur. 2'də 1, bir də kök 3 böl 2. B-nin də komponentləri nədir? Kök 3 və 1. Və iki vektor arasında bucaq necə tapılır? Bilirik ki, kosinüs alfa bərabərdir. x1, x2 üstə gəl y1, y2 böl kök altda x1 kvadrat üstə gəl y1 kvadrat. Vuraq kök altda x2 kvadrat, y2 kvadrat belə. Bu skalyar asıldan çıxır. x1, x2 nə edir? 2'də 1 kökçə vuranda, demək bunun x-in, bunun x-ina. Edir kök 3 böl 2. y1, y2'yə kök 3 böl 2'nin bir alanına, bu da kök 3 böl 2. Keçirik məxrəcə. Məxrəcdə x1 kvadrat, y1 kvadrat. Bu vahid vektor idi deyə. Elə bu x1'in kvadratı, 2'də 1'in kvadratı 4'də 1 edir. Bunun da kvadratı 4'də 3 edir. Cəmi edir 1. Vuraq. Keçirik ikinciyə. Bu B vektorunun uzunluğu nə edir? Kök 3'ün kvadratı 3 edir. Birinin kvadratı 1 edir. Bərabər. Kök 3 böl 2'nin üstünə kök 3 böl 2 gələndə elə kök 3 edir yuxarıda. 1 vuraq və 2. Elə də kök 3 böl 2. Yəni kosinüs alfanı aldıq kök 3 böl 2. Kosinüs alfa hansı bucaqda alır kök 3 böl 2'ni? Bilirik ki 30 dərəcədə. Düzdürmü? Ona görə cavab deyirsən ki, bu bucaq vektor arasında bucaq 30 dərəcədə. Davam edirik 82-ci suala. Demək 82-ci sualda deyir ki, bu tənliklər sistemlərinin həllər cütləri bir-birinə bərabər olarsa, A və B-nin tam qiymətlərinin cəmini tapın. Yaxşı, bunların həlləri eynidirsə, demək birinci bu sistemi həll eləyə görə bunun həlli nədir? Bunun həlli həm də o birisi sistem nədir? Bu sistemi həll eləsək, belə eləyək, bu sistemlə mənfi 2x plus 3y bərabər 9 yazıblar. Bu aşağının hər tərəfini 3'ə vuraq. Eləcək 9x 3'ə vuranda. Y-i də 3'ə vuranda çıx 3y bərabərdir 12. Tərəf-tərəfə toplasam bunları 3y-lər gedər, nə qalacaq? 7x bərabərdir 21, x alacaq 3. X-i 3 alandan sonra gətirib burada yerinə yazsaq, 3 dəfə 3'ün edir 9. 9 çıx y bərabərdir 4, y bərabər arsan 5. Cavab oldu 3-5 cütü. Deməli bu 3-5 cütü həm də bu sistemin həlli olmalıdır. Çünki həllərin cütü bir-birinə bərabər. Gətirək orada yazaq yerinə. Yuxarı ikinci sistemdə yerinə yazsam olacaq A bölü 3, x-ə 3 verirəm, y-ə də 5. Plus B bölü 5 bərabərdir 2,2. Aşağıda da x-ə 3 verəndə bura 3-dən 3 gedəcək, qalacaq elə A. Çıxaq y-ə də 5 almışıq. 5 bölü B bərabərdir 1. Bu sistemi indi həll edib A-nın B-nin tam qiymətlərinin cəmini tapmalıyıq. Gəl bu sistemi həll edək.
Əvvəlcə belə eləyək. Deməli, yuxarıdakının hər tərəfini 15-ə vursam nə alacam? 5A plus 3B bərabər. Bunun birinci sistemin hər tərəfini 15-ə vuraq, kəsirdən azad olsun. Bu 2,2 bilirsiniz ki, onda 22-dir də, yəni 5-də 11-dir. 5-də 11-i də 5-də 11 15-ə vuranda neçə eləyəcək? 33 eləyəcək. Yəni hər tərəf 15-ə vuranda 33 alır. Buradan da A çıxaq 5 böl B bərabərdir 1. İndi biz bu sistemi həll eləməliyik. Görək necə həll edirik. Aşağıdakı sistemin hər tərəfi 5-ə vursam, aşağıdakı tənin 5A çıx 25 böl B bərabər alarıq 5. Bu tənli ilə bu tənlidən ibarət sistemə baxaq. Yuxarıdan aşağına çıxsam 5A'lar gedər, qalar 3B, çıxaq mənfi 25 böl B-ni çıxanda plus olacaq. 33-dən də 5-i çıxanda qalır 28. Hər tərəf B-yə varaq 3B kvadrat çıx 28B plus 25 bərabər alırıq 0. D1 ilə yazsaq, D1 bərabərdir 14-ün kvadratı 196 çıx 3 dənə 25, 75 bərabər nə edir? 121. B1 bərabərdir 14 plus 11 böl 3 3-də 25. B2 də bərabərdir 14 minus 11 böl 3. 3 böl 3, yəni 1. Bizə tam qiymət deyirdi deyə. Ona görə B-nin 1 qiymətinə baxacaq. B-ni 1 alandan sonra gələk burada sistemdə yerinə yazaq. B-yə 1 verək. Onda olur A minus 5 böl 1 bərabərdir 1-ə. A-nı alırıq neçə? 6. Gəlin deyə yerinə yazsaq, tam qiymətlərin cəmini istəyir. A ilə B-nin də cəmi 6-nın üstünə 1 neçə eləyəcək? 7. Davam edək növbəti sual. Həştəd üçüncü sualda deyir ki, A bərabər loqaritm 0,2 əsasən 5 plus loqaritm burada 8 əsasən 2 bölünsün loqaritm 10 əsasən 0,1-dir. Nəysə, gəl A-nı hesablayaq. A bərabərdir. Yazıblar ki, loqaritm 0,2 əsasən 5 üstə gəl 8 əsasən 2 böl LQ 0,1 bərabər. 0,2 bilirsiniz ki, uşaqlar 5-də 1-dir. 5-də 1 əsasən 5 mənfi 1 eləyir. 8 əsasən 2 nə eləyir? 8-in üstü nə 2 eləyir? 3-də 1. Belə ki, bu 8-i 2-nin kubu kimi yazırsan, 2-nin kubundan 3-də 1 qabağa keçəcək, belə olur. LQ 0,1, yəni 10-un üstü nə 0,1 eləyir? 10 üstü mənfi 2, bu mənfi 2 eləyir. Deməli, yuxarıda nə qalır? Mənfi 3-də 2 bölək mənfi 2. Cavabı nə eləyir? 3-də 1. A-nı tapdıq 3-də 1. Burada yazılır ki, LQ x bərabərdir A. Yəni nə? 3-də 1. 3-də 1 alır. Buradan alaraq x bərabərdir. Burada 10-dur bilirsiniz. 10 üstü 3-də 1 eləyəcək. Düzdürmü? X-i tapdıq. Həmçinin yazıb ki, loqaritm y bərabər 12-də 1. LQ y bərabər 12-də 1 yazıblar. Buradan da y-i nə alırıq? 10-da da bura 10 üstü 12-də 1. Bizdən istənilən nədir? Loqaritm x əsasdan y istəyir. Gətirək yazaq qiymətləri yerinə. X-i almışıq 10 üstü 3-də 1. Y-i də almışıq 10 üstü 12-də 1. 3-də 1 qarşıya 3 kimi keçir. 12-də 1 olduğu kimi keçir. Qalır loqaritm 10 əsasdan 10. 10 əsasdan 10 1 eləyir deyə bu gedir. Qalır cavab 4-də 1. Keç alırıq növbəti suala. Səksən dördüncü sualda x bərabərdir sinus 840 üstə gələk. Burada toplama var. Burada vuraq kosinus 180 olarsa sinus 2 arq kosinus ifadəsinin qiymətini hesablayın. Əvvəlcə x-i sadələşdirək. Deməli, sinus 840 bilirsiniz ki, uşaqlar 840-ın tərkibində 2 dənə 360 var, 720. Onları ata bilərik. 720-ni atandan sonra yerdə nə qalır? Sinus 120 qalır.
Sinüs 120 qat. Üstə gələk 10-da. Kosinüs 180 də mənfi 1 olduğu üçün mənfi 1-i bu yuxarı vuranda yeri dəyişəcək olacaq 6 minus 5 kök 3. Yeri dəyişəcək. Bərabər. Sinüs 120 bir üstü 2 neçə alır? Sinüs 60-a bərabər kök 3 bölü 2. Burada ayrı-ayrı kəsrə yazsaq 10-da 6 çıx 5 kök 3 bölü 2. 10-da ayrı-ayrı kəsrə yazılır kök 3 bölü 2. Bu kök 3 bölü 2-lər gedir, qalır 10-da 6. Yəni nə cavab olur? 5-də 3. X-i 5-də 3 alınırsa gəlirik bura. Sinus 2 arc kosinus 5'də 3. Bunu hesablamaq lazımdır. Uşaqlar, siz bilirsiniz ki, sinus 2 alfanın düsturu nədir? Açılışı. Sinus 2 alfanın açılışı. Buna bir alfa kimi yanaşsa 2 sinus alfa kosinus alfadır. Yəni biz bunun əvəzinə bunu alfa kimi nəzərə alsaq 2 sinus alfa kosinus alfa yaza bilərik. Olacaq 2 sinus arc kosinus 5'də 3 vuraq kosinus arc kosinus 5'də 3. Yəni buna alfa kimi baxmışdıq da buna bu ifadəyə. 2 sinus alfa kosinus alfa, yəni o açılışdan yazılır. Sinus arc kosinus 5'də 3-ün uşaqlar deməli sinus arc kosinus x-in düzümün çıxarılışı da var. 1 minus kök hatta sinus arc kosinus deməli sinus kvadrat plus kos kvadrat 1 elədiyinə görə oradan yəni bunun çıxarılışı var da indi uzun olar deyə mən yazmıram. Yəni bu düsturu. Burada yazırıq 2 vuraq, olacaq kök altında sinus arc kosinus 5'də 3 olacaq 1 minus 5'də 3'ün kvadratı, yəni 25'də 9. Vuraq kosinus arc kosinus 5'də 3'də elə bilirik ki 5'də 3 eləyir. 2 vuraq, 1-dən 25'də 9 çıxanda 25'də 16 eləyir, 25'də 16'dan da 5'də 4 çıxır. Bir dənə vuraq 5'də 3, cavab nə eləyir? 25'də 24. Bu cavab. Bunların indi düz çıxarılışları var. Hamısını sadəcə uzun zaman lazım bunları izahı. Mən birbaşa həllini yazıram. Keçsəlıq 85-ci suala. 85-ci sualda belə bir şəkil verilib. SP bərabərdir P-yi, yəni bu hissəyə bərabərdir. Nə istəyir bizdən? AP 6-dır, verilənlər yazılır üstünə. YO parçasının uzunluğu neçə olar? YO buranı istəyir bizdən. X. Və biz bunu tapmaq üçün nə edə bilərik? Uşaqlar, bura A desəm, ayda məsələn burada nə olacaq? A olacaq. Və biz bu çevrəni tam çəksək, tamamlasaq, misal üçün olsun belə. O da bura uzatsam. Bilirsiniz ki, bura nə olacaq? 2A olacaq. Çünki mərkəzdən gələn xətt vətəri perpendikulyardırsa, vətəri yarı bölür. Yəni, SY, bura Y-dir. SY 2A-dırsa, deməli, burada 2A olacaq. Buradan bura, burada bir M deyək. YM də 2A olacaq. Və vətəri fikir versə, burada kəsikə bilər. Yəni, A-nı vuracam nəyə? 3A-ya, fikir versə, A vur 3A. Qayda var. Vətərlər kəsikirsə, bölündüyü hissələrin hasilləri A vur B bərabərdir C vur D düsturuna görə A vur 3A bərabər nə yazırıq? 6 vur 8. Buradan 3A kvadratı bərabərdir 48. A kvadratı 16. A-nı alırıq 4. Bura oldu 4. Burada oldu 4. İndi rəngi dəyişək. Deməli, bizə nə lazımdır? Fikir verirsinizsə, burada A-yi var. Bu hissə gibi. Baxın, bura A-yi. Bunu Pifagor terimindən tapa bilərəm. Pifagor terimini tapa bilərəm. Yəni, bura 4-dür, bura 6-dır. Pifagora görə bura A-yi kvadrat bərabərdir 36-dan 6-nın kvadratından 4-ün kvadratını çıxırıq. Nə qalır? 20 qalır. 20 qalır. Deməli, A-yi kvadratı 20-dirsə, özü nə olur? 2 kök 5. Yəni, bura 2 kök 5. Həm də A-o da bilirik ki, nədir? Radiusu. Radius. Əgər bura 2 kök 5-dir, bura nə qalır? R minus 2 kök 5. Və bu da bilirsiniz ki, R-dir. Boç bucağı çıxardıram kənara.
Və bura r minus 2 kök 5. Bu da 4 nə qədər eləyir? S-yə 8. Faqor teoreminə görə biz r-i tapa bilərik. R-i tapsaq, x-i də tapmış olacaq. Faqora görə r kvadratından bunun kvadratını çıxanda 8-in kvadratı qalmalıdır. Yəni r kvadratından r minus 2 kök 5-in kvadratını çıxanda nə qalır? 64. Buradan r kvadrat çıx. Müxtəsərə görə açanda bura plus olacaq. Bu minus 20 eləyəcək. Çünki qarşıda çıxma var. Bərabərlik 64. R kvadratlar gedir. Buradan 4 kök 5 r bərabərlik 84. Kök 5 r bərabərlik 84'ü 4'e bölünsə düşür. 21 qalır. R bərabər olur 21 bölək kök 5. R-i tapandan sonra qaydırıq bura x-i tapmağa. X də nəyə bərabər idi? R minus 2 kök 5'dir. Yəni 21 böl kök 5'dən 2 kök 5'i çıxırıq. Bərabərdir. Kök 5'də 21 çıx. Kök 5'i 2 kök 5'i var neçə eləyir? 20 eləyir. 1 böl kök 5. Yəni x oldu 1 böl kök 5 bizdən bunu istəyirdi. Bu axırıncı sual idi uşaqlar. Sağ olun, növbəti dərslərdə görüşərik inşallah.